Вот физят. Лублаек моя. А он только лублаш. Ай, два шкотима. Ну что, Саид? Я такого махнул, он достал. А. Ура, он сюда кался. Мама. Я вам поистину, я когда долдуру, долдурную не пустил. И ставил когда. Ты где это лежит? Саид, на кого звешь, Саид? Çok attı bizim tarife. Evet. Ben atmadım. Emiş attı bir yağı. Ben attım. Ne? Dün zaten gel yağı. Bak lan. Çok şey. Bak atma yanatın. No. Bak, hadi öğrendim. Bak.
Said mama takah Said. Zagete, to be quite a cohort. But now what? Winter. Winter. Give us.
Agmir, ekzar şeydir. Good.
نمیر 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 وچم اتکنی نم بوشکا بکخ باشیم براق قدرای نینیزی وچ چون بوش چون نینیزی کمکچی وچ حرکت نکخ باش Sayit izleyici yeriz bu şlo uzunlu. En izle. Bunlar şişecekler. Elbet ki. Şimdi işte onu yiyiz mi? Oxu canım benim canım. Qaşdı var. Bir də xəbəri mən qoyuram. Əlim yanıma. Ya şimdi bunu atır. Bişsin. Gəliz amma avatasa. Necə zamanı? Çox gəliz avatasa. Yatdım. Əlim yanıma da onda. Çünki mən də bilirəm onda. Sən də mənə çək. Gül qızı hali. Çok tatlıdı nana bunlar. Ha? Çok tatlıdı. Çok tatlıdı. Lap kısa tatlıdı. Bu da cücülü oldu, cücülü. بسم الله الرحمن الرحيم Çengel mi götür? Açacağım çengeller.